Bugündən etibarən Azərbaycanda icbari tibbi sığortanın mərhələ tətbiqinə başlanılır. Tibbi sığorta haqqında qanuna dəyişiklik edilməsi barədə qanun 2020-ci ilin bu günü, yanvarın 1-i qüvvəyə minir. Nazirlər Kabinetinin 27 dekabr 2019-cu il tarixli qərarına əsasən icbari tibbi sığorta 4 mərhələdə həyata keçiriləcək. Birinci mərhələdə sistem bugündən başlayaraq Naxçıvan Muxtar Respublikasının şəhər və rayonları, Mingəçevir şəhəri, Qusar, Xaçmaz, Quba, Şabran, Siyəzən, Xızı, Qobustan, İsmayıllı, Axsu, Şamaxı, Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, Göyçay, Ucar, Zərdab, Kürdəmir, Yevlax və Ağdaş regionlarında tətbiq ediləcək. Qanuna müvafiq olaraq aprelin 1-dən isə icbari tibbi sığorta haqlarının toplanılmasına başlanılacaq.